Elhamdülillahi rabbil alamin was salatu was salam ala asrafil anbiya wal mursalin nabiyyina Muhammadin wa ala alihi wa sahbihi wa man tabi'ahum bi ihsanin ila yawmiddin ama ba'd. Deməli qardaşlar, uca Allahın müvaffaqəti ilə biz bu gün təfsir dəstərimizə qaldığımız yerdən davam edirik. Bəyinə surəsinin təfsirini oxuyacağıq uca Allahın müvaffaqəti ilə. Uca Allah Bəyinə surəsində buyurur ki: A'udubillahi minash shaytanir racim. Bismillahir rahmanir rahim. Ləm yekun elləyin kəfru min əhlil kitab vəl müşrikīn munfəkkīn hattə tətiyəhuməl bayyinə Kitab əhlindən və müşriklərdən inkar edənlər onlara açıq-aydın dəlil gəlməyincə küfrlərindən əl çəkmədilər. Rasulun minəllahi yatlu suhufan mutəhərrə Bu dəlil pak səhifələri oxuyan Allahın göndərdiyi elçidir. Fihə qutubun qayyəmə Onların içində doğru yazılar var. Və ma tafarraqa allazina utul kitaba illa min ba'd ma ja'atuhumul bayyinah. Kitab verilənlər onlara yalnız aydın bir dəlil gəldikdən sonra firqələrə bölündülər. Və ma umiru illa liya'budullaha mukhlisina lehud-din hunafa'a və yuqimussalata və yu'tuz-zaka və zalika dinun qayyimah. Halbuki onlara dini məs Allah'a məxsus edərək həniflər kimi ibadət etmək, namaz qılmaq və zəkat vermək əmr olunmuşdu. Doğru din də elə budur. İnnellezine kəferu min əhlil kitabi vel müşrikina fi nari cehannama xalidina fiha. Ulaikuhum şerrul beriye. Şübhəsiz ki, kitab əhlindən və müşriklərdən inkar edənlər içində əbədi qalacaqları cəhənnəm odunda qalacaqlar. Onlar məxluqatın ən pisidirlər. İnnellezina amanu ve amilus salihatu ulai kahum khairul bariyyah İman gətirib yaxşı işlər görənlərə gəlincə onlar məxluqatın ən yaxşılarıdırlar. Cezauhum inda rabbihim jannatu adnin tecrimu tahtaha al-anharu khalidin fiha abada Radiyallahu anhum ve radi anhu zalika limen khashiya rabbah. Onların Rəbbinin yanındakı mükafatı Ağacları və qəsrilləri altından çaylar axan, içində əbədi qalacaqları ədîn cənnətləridir. Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Bu naimətlər Rəbbindən qorxan kimsələrdən ötrüdür. Deməli, Şeyx Abdurrahman əs-Sadr rəhiməhullah bu ayələrin təfsirində buyurur ki, ilk öncə bu surə Mədinə surələrindəndir. Yəni Məddənədən nazil olan surələrdəndir. Sonra buyurur ki, Lam yakun alladine ketheru min ahli alkitab alyahud walnisara walmusyrikin min sa'il alashnaf alumam yani hemen bu kitab ehlinden olan kafirlar yani yahudiler nasraniler ve müşrikler ve həmçinin başqa kafir qövmlər munfakin öz azğınlıqlarından üzərlərində olduqları azğınlıqlarından öz küfrlərindən el çəkmədilər və hələ də illər keçməsinə baxmayaraq nə qədər illər keçdi öz küfrləri öz azğınlıqları üzərində qaldılar. Və deyir ki, hətta onlara açıq aydın hətta açıq aydın dəlillər, parlaq burhan gəlməyincəyə qədər əl çəkmədilər. Hətta tətiyəmubeyyine həman bu beyyine də deyir, onu da Allah azza vəcə izah eləyir ki, bu beyyine nədir? Yəni o açıq aydın dəlil nədir? Bir rasulun minallah Allahdan olan bir elçi. Bu Allahdan olan bir elçidir ki, ersalahu yad'un nase ila'l hak. Allah o elçini, o, o peygambəri insanlara göndərib ki, onlara haqqı dəvət etsin. Allah o elçini göndərib ki, insanlara haqqı dəvət etsin və ona kitab endirib və o kitabı oxuyur. Kitabı oxuyur ki, insanlara hikməti öyrətsin, dini onlara öyrətsin və onları təmizə çıxartsın. Onları zülmətlərdən nura çıxartsın. Ona görə də deyir Allah azza vəcələ deyir ki: "Yatlu suhufan mutahhara". O pak səhifələr oxuyur. Mahfuzatun an qurbanish şeyat. Şeytanların o səhifələrə yaxınlaşmasından qorunan bir kitabdır və ona ancaq pak olanlar toxuna bilər. Həmin o səhifələrə ancaq pak olanlar toxuna bilər. Çünki sözün çata biləcəyi ən uca məqamdadır. O səh, o pak səhifələrdəki kəlam, söz. Bir sözün çata biləcəyi ən üstün məqamdadır, çünki Allahın kəlamıdır. Ən üstün məqamdadır. Ona görə ona ancaq pak olanlar toxuna bilər və şeytanlar ona yaxınlaşa bilməz. Ona görə də deyir ki, fihə, yəni onda, həmin o səhifələrdə Kitabım qayyime. Çox doğru, dəyərli yazılar var. Həmçinin ədalətli əmrlər var. Hansı ki, həmin o ədalətli əmrlər də insanları haqqa, siratıl mustaqimə yönəldir. Həmin onlara deyir, həmin o kitab əhlinə. Kimlər idi onlar? Yahudilər, Nasranilər, həmişə digər o kafirlərdən olan qövmlər. Onlara bu açıq aydın dəlillər gələndə artıq onlara hər şey bəlli oldu. Və bu zaman artıq açıq aydın dəlillər gəlib və hər kəs bunu anlayır. Ondan sonra deyir, hələk olan açıq aydın dəlil üzrə hələk olur. Hidayətə yönələn də açıq aydın dəlil üzrə hidayət olur. Yəni belə şübhələrlə gizli qalsın, cahillik olsun, yox, açıq aydın, artıq açıq aydın nə gəlib, dəlillər gəlib. O qədər açıq aydındı ki, görsən deyir, parlaq. Hər kəsin başa düşə biləcəyi və kitab ehlinin də xüsusilə anladığı. Ona görə də deyir, artıq bundan sonra kimin məqsədi haqqı tələb etməkdirsə, o, yəni haqqı tapacaq və kim də həlak olacaqsa açıq aydın dəlil üzrə həlak olacaq. Kitab verilənlər onlara yalnız aydın bir dəlil gəldikdən sonra filqələrə bölündülər. Bax, açıq aydın dəlil gəldikdən sonra deyir filqələrə bölündülər. Çünki deyir onlar həmin o kitab əhli tabe olmaları vacib olan həmin o elçiyə, peyğəmbərə tabe olmadılar ona. Həmin o peyğəmbərə tabe olmamaları bilməməklərinə görə deyildi. Vaxt burada bir incə məqam var. Onlar o küfrülləri və sair üzərində qalmışdılar. Amma elçiyə o peyğəmbərə tabe olmamaları cahilliklərindən, haqqı bilməmələrinə görə deyil idi. Haqqı bilirdilər. Amma bilə-bilə də nə etdilər? Elçiyə tabe olmadılar. Hətta onların o firqələrə bölünməsi, parçalanması Həman o haqq gələndən sonra oldu. Allahu akbar. Bax bu bu yerlərə diqqətlə qulaq asın qardaşlar. Bax deyir onların deyir parçalanmaları haqq onlara gələndən sonra oldu. Halbuki deyir bu haqq, bu açıq-aydın dəlillər, bu surənin hətta beyinədir. Beyinə, yəni açıq-aydın dəlillər. Bu beyinə gələndən sonra onlar deyir parçalandılar. Halbuki deyir bu beyinə Bu açıq-aydın dəlillər onların ittifaq eləməsinə, birləşməsinə, cəm olmasını gərəkdirirdi. Onların birləşməsini, cəm olmasını, ittifaq etməsini gərəkdirirdi. Çünki Allahdan bir rəsul var idi, peyğəmbər və o açıq-aydın haqq gətirmişdi. Pak səhifələrdən oxuyurdu. Amma bunlar isə o haqq gələndən sonra parçalandılar. Halbuki bu onların cəm olmasını tələb edirdi. Niyə görə? Bax, niyə onlar haqqı görə-görə görə parçalandılar? Lakindir onlar o alçaqlıqlarına görə pis olduqlarına görə şeyx burada çox ağır sözlər deyir. Alçaq, rəzil olduqlarına görə deyir. Səfil olduqlarına görə, yəni aşağı mənada deyir. Olduqlarına görə bu hidayət ləm yezidhum el huda illa dalala Bu dirahçı aydın, dəla, açıq aydın dəlillər hidayət onların ancaq azgınlığını artırdı. Allahu akbar. Fikir ver. Açıq aydın dəlillər gələ-gələdir. Onlar azdılar, azgın taraftı. Bunun səbəbi nədir? Səbəb var. Allah Subhanahu taala ədalətlidir. Allah Subhanahu taala heç kimə zülm etmir, heç kimə aksiyə azdırmır. Onların azmalarının səbəbi pis olduqlarına görədir pis olduqlarına görə, bəli, pis olduqlarına görə, rəzil o bir şəxslər olduqlarına görə, qəlblərinin xəstə olduğuna görə onlar haqq gəldikdən sonra azdılar. Onlarda deyir, bir bəsîrət yox idi. Kör kimi idilər. Kör idilər sanki. Məlumdur ki, bütün kitablar bir əsas üzərinə gəlir. Bir din üzərində, haqq üzərində gəlir. Bunlar isə nə etdilər? Parçalandılar. Və deyir Bütün o şəriətlərdə də bütün şəriətlərdə nə əmr olunub? Dini Allah'a xüssədərək, ixtlasla Allah'a ibadət etmələridir onlara əmr olunmuşdur. Onlar deyir, istər batini, istər zahiri ibadətlərində onlardan ancaq nə tələb olunurdu? Allah'ın üzü xatirinə ibadət etmələri, ixtlasla ibadət etmələri və onun dinini tələb etmələri onlardan tələb olunurdu. Yəni Allahın haqq o dinini öyrənsinlər və Allah'a doğru bu şəkildə ibadət etsinlər. Allah azza vəcə deyir ki, necə ibadət etmələri? Muxlisin Allah'a dini xass edərək həniflər kimi ibadət etmələri. Hənif nə deməkdir? Bütün batil dinlərdən və ya dinə müxalif olan bütün əyriliklərdən üz döndərərək tövhidə, Allahın tövhid dininə yönəlmək deməkdir həniflik. Bunlardan da o tələb olunmuşdur ki, bütün o batillərdən üz döndərin, Allahın təvhid dininə yönəlin. Və burada Allah Hazracə bu ibadətdən sonra deyir ki, Allah'a ixlaslı bir şəkildə ibadət edin. Sonra gəlir ki, namaz, zəkat. Baxmayaraq ki, deyir, bu namaz, zəkat da ibadətə daxildir. Amma namazla zəkatı ibadətdən sonra ayrı olaraq xüsusi gətirir Allah Hazracəllə. Bu da deyir, ona görə də ki, Həmen, yəni ibadət adı çəkilən ibadətləri namazla zəkatın şərəfinə, hörmətinə, üstünlüyünə görədir. Yəni digər ibadətlərin içərisində namazla zəkat ən üstünləridir. Ona görə onu xüsusi ilə qeyd eləyir Allah azza vəcəllə. Burada da bir hikmət var ki, çünki deyir, kim bu iki ibadəti yerinə yetirərsə, kim namazı dostuğuru qılarsa, xalis Allah üçün, həmçinin zəkatını verərsə Artıq o deməli bütün ibadətləri yerinə yetirəcək. Çünki o artıq bütün dində olan digər əməlləri də nə edəcək, yerinə yetirəcək. Kim namazı qılarsa, dost doğru. Və zəkatını versə, bu deməli digər ibadətləri də dost doğru bu şəkildə yerinə yetirəcək. Və dalikadir. O, yəni tövhid və ixlas dində ixlaslı olmaq dinul qayyəmə. Yəni bu doğru bir dindir, gözəl bir dindir. Naim cənnətlərinə aparan müstəqim olan doğru bir nədir? Dindir. Və ondan başqaları isə həmin bu təvhid dini olan gözəl dindən başqaları isə cənnətə aparan bu təvhid dini ilə başqaları isə hamısı cəhənnəmə aparan yollardır. İspanlar cənnətə aparan bir yol var. O da Allahın təvhid dini. O digərləri isə hamısı cəhənnəmə aparan yollardır. Sonra deyir Allah azza ve celle kafirlerin həmin bu açıq aydın dəlil gərəndən sonra kafir olanları <coughs> yarhamı qalmır. Onların həmin o kafirlərin cəzasını qeyd eləyir. Deyir ki: İnnel ladine kafaru min ehli kitab wal musrikeena fi nar jahannam. Həmin o kitab ehlindən, müşriklərdən olan o kafirlər, hansı ki açıq aydın dəlillər gəldikdən sonra onu inkar edənlər Cəhənnəm odundadlar cehennəmdədilər. O cəhənnəmin əzabı onları deyir hər tərəfdən əhatə eləyəcək və şəddə aləhim iqabəh. Onun əzabı, cəzası onlar üçün daha da şiddətlənəcək. Xalidīnə fihə. Onlar orada əbədi qalacaqlar. Əbədiyən orada qalacaqlar. Nə əzabları dinməyəcək, nə də qurtula bilməyəcək. Uləikə hum şerrul bəriyə. Onlar insanların ən şərliləridir. Yaradılmışların ən şərliləridir. Çünki deyir, onlar haqqı bildilər, sonra onu tərk etdilər. Və beləcə dünya və axirətləri ziyanı uğradı, xüsrana uğradı. Bax, bu haqqı bilib onu tərk etmək, ona müxalif çıxmaq nədir? Bax, insanın dünya və axirətini hələk edən, dünya və axirətini məhv edən bir şeydir. İnnellezina amanu ve amilus salihati ulai kahum hayrul bariyyah. İman gətirib salih işlər görənlərə gəldikdə isə onlar ən xeyirli insanlardır. İnsanların ən xeyirləridir. Çünki deyir onlar Allah'a ibadət edirlər, Allahı bilirlər və beləcə dünya və axirət nemətlərini əldə edirlər. Allah bizi də onlardan eləsin. Amin. Cəzauhum inde rabbihim cennatu adn. Onların Allah qatında olan mükafatları ədin cənnətləridir. Ədin cənnətləridir. Yəni qalacaqları yerləri. Allah bizim məkanımızı da o ədin cənnətləri eləsin. Oradandır onlar heç vaxt ayrılmayacaqlar. Heç bir oradan səfərə də getməyəcəklər. Nədə ki, o qədər on, o yer onlara kifayət edəcək ki, o qədər o yer gözəl olacaq ki, ondan üstününü belə heç istənməyəcəklər. Nə ayrılmayacaqlar. Hı -hı. Nə oradan bir səfərə getməyəcəklər, başqa bir yerə və s. Nə də ayrılmırlar, daim orada qalacaqlar, yəni. Və həmçinin heç ordan nə qədər çox müddət orada qalsalar belə, əbədi həyatda yenə də ordan üstününü də belə istəməyəcəklər. Ondan üstün Hı -hı. bir şeyi tələb də etməyəcəklər. Çünki gör bu nə qədər əzəmətli bir nimət olacaq. Kifayət eləyəc hər tərəfli. Bəli. Təcrimin tahtihal anharu khaldna fiha abada. Radiyallahu anhum və radi an. Onların Ağaçlara, həmin o bağlarda, ağaçları, ağaçların altından çaylar axacaq. Onlar orada əbədi qalacaqlar. Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlardan niyə razıdır? Onların Allahı razı salacaq işləri etdiklərinə görə. Allah onlardan razıdır. Və onlar Allahdan niyə razıdırlar? Çünki Allahın onlara növ-bənöv nemətlər, növ-bənöv nemətlər Dəyərli mükafatlar, hədiyyələr, cənnətdə verdiyinə görə onlara onlar Rəbblərindən razıdılar. Razı qalacaqlar onlar Rəbblərindən. Vəlikə mm -hmm. al-cəzail hasən, həman bu gözəldir mükafat limen xəşya rabbəh. Rəbbindən qorxanlar üçündür. Rəbbinə qarşı təkvallü olanlar, Rəbbindən qorxanlar üçündür. Bu Rəbbindən qorxanlar da onlardır ki, Rəbblərindən qorxurlar və Allahın haram etdiklerini Allah'a qarşı asiliklərdə özlərini saxlayırlar. Həmin asilikləri etmirlər. Və həmçinin Allahın vacib etdiklərini yerinə yetirirlər. Və Allahdan qorxmaq budur. Yoxsa mən Allahdan qorxuram deyib asilik eləmək ziddiyyətdir, yalandır. Amma kim ki Allahdan qorxuram, heç deməsin. Yəni insan, insan əgər asilikdən çəkinirsə, Allahın əmrlərini yerinə yetirirsə, Allahdan qorxan budur. Əməllər. Bəli. Ba bu mükafatlar da bax onun üçündür. Və bayaqdan sad sadalanan hamısı bir kəfət idi. Ayın sonundur. Li məndə xəşyə Rəbbə. Rəbbindən qorxanlar üçün bunlar. Beləcə bu surənin təfsiri də bitdi. Allah həm də olsun. Allah Subhanahu Taala-dan diləyirəm ki, bizlər işdə faydalanmada olsay. Allah Subhanahu Taala bizləri o ədîn cənnətlərinin sakinlərindən etsin. Amin. Peyğəmbər sallallahu alayhi və salləmin qonşusu etsin bizi. Amin. Və bizi Allah'a qarşı asilikdən çəkinməyə bizə müvəffəq eləsin, güc-qüvvət versin, bizi səbir versin ki, o asiliklərdən çəkinək. Və həmçinin Allah Subhanahu bizə müvəffəq eləsin ki, Allah Subhanahu-nın əmrlərini əm. yerinə əm. yetirə bilək. اللهم آمين سبحانك اللهم وبحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك